Hər zaman öz sərsəm bəyanatları ilə gündəm yaradan Rusiyanın Liberal Demokrat Partiyasının sədri Parlament deputatı Vladimir Jirnovskinin Azərbaycanla bağlı səsləndirdiyi son təhribatçı açıqlaması seçki kampaniyası kontekstində qiymətləndirilməlidir. Bu barədə Baku TV-yə açıqlama verən Rusiya Dövlət Dumasının sabiq deputatı, siyasi araşdırmalar institutunun direktoru Sergey Markov bildirib ki, Jirnovskinin seçici dairəsinin əksəriyyətini xinof və millətçi qüvvələr təşkil edir. Bu mənada heç şübhəsiz radikal milliyyətçi liderin Azərbaycan əleyhinə son ittihamları seçki kampaniyasına əsaslanan Siyasi gedişlərdir. Yim okin ravivsa, kogda Vladimir Jerynovski Jerynovskinin digər millətləri təkkir etməsi Ksenofob qüvvələrinin çox xoşuna gəlir. Bu tip çıxışlar onlarda daha yüksək əhval-ruhiyyə yaradır. Ona görə də Jerynovski seçki kampaniyası ərəfəsində aşağı səviyyədə olan ksenofob əhval-ruhiyyəsini qaldırmaq üçün belə bəyanatlar səsləndirir. Riskim ksenofobski nastroyeniye. Bununla yanaşı, Jirinovskinin Azərbaycanla qarşı yaxşı münasibəti olduğunu da deyən Markov, hətta onun seçkilərdən sonra üzr istəyəcəyini də istisna etməyib. Мы прекрасно понимаем, что это недопустимо, чтобы Бöyük bir rus fraksiyasının rəhbərinin Azərbaycan haqqında yanlış fikirlər səsləndirməsinin qəbul edilməsi olduğunu yaxşı başa düşürük. Mən Vladimir Jirnovski kimi bəzi rusiyalı deputatların seçki kampaniyası viziyiz ərəfəsində çobud açxlamalarına görə viziyiz. bütün Rusiyadakı Azərbaycan dostları adından üzr istəyirəm. Yəqin ki, Jirnovski təbliğat kampaniyası bitdikdən sonra Azərbaycandan üzr istəməyin yolunu tapacaq. Viziyiz, viziyiz. Aydındakiy Jirnovski kimi qəri ciddi siyasətçinin şərhböhdən xarakterli açıqlamaları ölkəsinin dövlətçilik maraqlarına bu və digər şəkildə xələl gətirir. Bu səbəbdən onun Rusiyada həm siyasi partiyanın lideri, həm də Dövlət Dumasının spikeri olması məsələyə ciddi yanaşma tələb edir. Rusiya cəmiyyətində indi bu dəqiqə bir növ əsərin bərpası deməzdim, amma bu və digər şəkildə hansısa bir postsovət modelinin biraz modernləşdirilmiş forması ilə, formasının yaradılması ilə bağlı Rusiyada siyasi qüvvələrdə artıq cəmiyyətin özündə də bir böyük gözləntilər var və Başirnovski kimilər də, Vazernovski kimilər də çalışırlar ki, bax bundan istifadə edib hansısa bir dividend qazansınlar. Çünki bilirik ki, gələn il onlarda parlament seçkiləridir. Jirovski bir siyasi partiya rəhbəridir, o sıradan bir deputat deyib, həm e, siyasi partiya rəhbəridir, həm də ki, konkret olaraq vice speakerdir, yəni parlamentdə, yəni Bu, belə deyək də, səviyyəli e, siyasət təmsilçisinin belə bəyanatlar verməsinə heç bir haqq qazandırmaq olmaz. Nəticə itibari ilə Azərbaycan-Rusiya münasibətlərinə xələl gəlməməsi üçün həm ölkə daxilində, həm də kənarda qeyri-ciddi şəxs kimi tanınan Jinovski kimi siyasətbazların oyunları cilalanmalı və onlar barəsində konkret ölçü götürülməlidir.